Myanmar'da gece ölkeye rakamsal komendant saatine daxil olur. Səhər insanlar telefonlarında internetin açıq olub olmadığını yoxlayır. Ardınca hərbi xuntanın blokladığı Facebook, Twitter və digər saytlara daxil olmaq üçün minlərlə insan Psifon applikasiyasından istifadə edir. Kanada'nın Toronto şəhərindəki ofisində Psifon prezidenti Michael Hall insanları Psifonun serverlərinə girməyə tələsdiyini görə bilər. Psifon Amerikan səsi kimi media qurumları ilə işləyir. Daxil olanların sayı misilsizdir və bizim nəzərimizə görə Psifonun nöqteyi nəzərindən şəbəkə bərpa olunduqdan sonra da Psifon şəbəkəsindən istifadə etmək məcburiyyətində qalan insanların sayı yeni bir fenomendir. Fevralın 1-də nəzarəti ələ keçirən Myanmar hərbi hökumətinin niyə gecə internet bloklamaları həyata keçirdiyi aydın deyil. Hökumətlər ümumiyyətlə internetin kəsilməsinin böhran zamanı təhlükəsini qorunmasına kömək etdiyini iddia edirlər. Hökumət ələ keçiriləndən sonra Myanmada etirazlar baş qaldırıb və onlarla nümayişçi həyatını itirib. Problem bundadır ki, bütün internet materialları başqa bir şeyin əvvəlidir. Daha çox baskılara, sərt güc tətbiqinə, dinc nümayişçilərin daha çox tutulmasına başlanğıcdır. Qeyri-kommersiya rəqəmsal hüquqlar qrupu Access Now-nun məlumatlarına görə 2020-ci ildə 29 ölkədə 155 internet bağlanması qeydə alınıb. Əvvəlki 2 ilə nisbətən daha az olsa da, məhdudiyyətlər hələ də zərər verir. Əsasən, Hindistan Kəşmirində 109 bloklama ilə Hindistan ən yüksək göstəriciyə malikdir. Belarusda prezident seçkilərindən sonra avqust ayında internet 61 saatlıq qapadılmışdı. Qapatmalara əlavə olaraq bəzi hökumətlər şəbəkəyə yeni senzuralar və nəzarət mexanizmləri tətbiq edir. Kamboca tənqidçilərin fikrinə görə, hökumətə internet istifadəçilərini izləmək və onlara senzura tətbiq etmək imkanı verəcək internet aləti yaradır. ABŞ Dövlət Departamentinin sözcüsü bununla bağlı narahatlığını dilə gətirib. Burada ABŞ-da olan xeyli sayda Xmer Amerikalıları var. Biz ailələri və ölkədəki dostları, qohumları ilə həqiqətən danışa bilmələrini təmin etmək istəyirik. Myanmar kimi bir yerdə internetin kəsilməsi və sosial media saytlarının bloklanması iqtisadi xərclər və siyasi risklə nəticələnir. Onlar da çox məşhur deyillər. Bilirsiniz, həqiqətən informasiya axınını bağlamaq istəyir. Çünki insanlar internetə güvənirlər. People rely on the internet.